BTR-70 mototatıcı hissələrdə şəxsi heyətin daşınması və atəşlə himayəsi üçün nəzərdə tutulan üzən təkərli zirehli döyüş maşınıdır. 2 metrə yaxın dərinliyi olan səngəri, su maneələrini isə üzərək keçə bilən bu döyüş maşını 14,5 mm-lik KPVT pulemiotu və 7,62 mm çaplı PKT pulemiotu ilə silahlanıb. Atış məsafəsi 2 km olan KPVT pulemiotunun sürsat ehtiyatı 500 patrondur. Seriyalı istehsalına 1976-cı ildə başlanan BTR-lərin gövdəsi zirehli polad lövhələrdən tam germetik şəkildə yığılıb. İki mühərrik və sürət qutusu, eləcə də yanacaq çənləri maşının arxa tərəfində yerləşir. Döyüş bölməsi, güllə, eləcə də desant üçün oturacaqlar maşının orta hissəsində, idarə etmə bölməsi, müşahidə cihazları, sürücü mexanik və komandirin yeri isə ön tərəfdə yerləşir. Gücü 240 at gücünə bərabər mühərrikləri olan BTR-in 4 pilləli sürət qutusu var. Döyüş kütləsi 11,5 ton olan BTR-lərin müxtəlif komanda qərargah, rabitə təyinatlı və başqa tipləri də mövcuddur. Weiß mir die Zunge ab.